tanınmamış, heç şey eləməmişəm da. Mən də şəxsən tamına baxdım, çox qəşəng şey. Ay, oy, dəfə oğlum əsmə. Amerikan skizipsidir. Dadına baxırsan, qiymətləndirsən heçsə. Deyirsən də. Kameranı saxla, qoş. Abi bize deyin. Herkese salam dostlar. İlqar Vüqaralı kanalından hamınızı salamlayıram. Bugün hem yepyeni bir konseptle, yepyeni bir video ile karşınızdayıq. Videonun konsepti gördüğünüz Pringles dipsisidir. Pringles'i ne edirik? Öz dostlarım var 3-4 tane ama tanımadığımız insanlara da istəyirəm bunu eləyim. Pringles kaldırıq. Ha, gözünü deyin kaldırıq. İndi mən sizə bunu necə olacaq, mən sizə başa salacağım. Deməli, uşaqlara göstərəcəm ki, bəs bu Amerikadan gəlib bu cipsi, çox dadlı bir şeydir, filan feşməkan, tamına baxın. Uşaqlar da bunu açır belə, buradan açılır. Bunu açan moment, ola bir abırçılıq. Qurumayıb, skoç deyib Nihat. İndi mən sizə göstərəcəm necə olur, bax, cipsidir, Pringles gördüyünüz kimi. Bunu açır belə. İlandır. Bu uşaqların başına oynatacağım da bu günlərin dostlarımızın və tanımadığımız insanların görək döyülməsə yaxşıdır. Video keçməmişdən qabaq i butonundan Hüseyin Quliyevin kanalına abunə olursunuz və abunə olun çünki 90 min abunədə Survivor videosu gələcək və 100 min abunədə yeni trekimiz olacaq inşallah olan köməkliklə. Abunə olun Hüseyin Quliyeva və mənim kanalıma inşallah yeni konseptlərlə qarşınızdayım. Keçək videoya. Uşaqlar hal-hazırda dostumuz Kamranın yanındayıq. Necəsən Kamran, nə var, keyfin alın. Kamranı bu günlərim Amerika cipsi ilə tanış eləyəcəyik. Amerika cipsi ilə tanış eləyəcəyik. Amerika cipsinin dadı necədir? Yəni Pringlesin dadı necədir? O bizə deyəcək. Yəni qiymət verəcək. Yemisən belə bir cipsi? Yəni Delicious Chips. Delicious Chips. Chips Organ Flow. Şo, hə, onda heç qiymətlən. Bu gün şəxsən Koga bu cipsin dadına baxıb deyəcək ki, İlqar çox sağ ol. Bir kaset göndərərsən bizə. Davay. Yoxla geçsin. Yoxla geçsin. İlan diyor. O sifətinə mənə dedi. O boş yerə çıxdı. Proses za qoxdu. Sifətə dəyməz sən ola. Məsələn, bir dənə qardaşın full versin də. Versin. O ola. Özə soyuqdur. Ya qardaşın sənə bir dənə full versin, full ver bura. Ay, ola necə qoxdun ola sən. Hal-hazırda qüdrət yanımızdadır. El arasında ona Cristiano Ronaldo deyirlər. Əslində olan, amma həqiqətən yox, bacarır bu uşaq. İstedadı var. Necəsən qüdrət, nə var? Salamatçılıq. Şükür Allah. Deməli, videonun konsepti budur ki, mən sənə bir dənə cipsi təqdim eləyəcəm. Sən bunun Pringles-dən, yəni adi Pringles deyil, cips. Bunu deyəsən ki, necə tam var? Azərbaycan cipslərindən, yəni cipsimdən, Lay's-dən, Azərbaycan cipsi deyil, amma Azərbaycan satılan cipslərdən fərqi nədir və Pringles-dən fərqi nədir? Bunu sən bizə deyəcəksən. Buyur. Buradan açılır, açılma yerində onu da bilirsən. Tanınmamış, heç şey eləməmişəm də. Mən də şəxsən tamına baxdım, çox qəşəng şey. Mən də şəxsən tamına baxdım, çox qəşəng şey. Sənin də xəstəsən. Sən ürəyin düşdü xəstəsə qədər. Pis deyil. Buna bax yenə. Tamı pis deyildi sən Allah. Bəsər ürəyim düşdü yerə. Cipslərin fərqi elə budur da bura. Azərbaycan cipslərindən fərqi şəxsən budur. Ay yetim, nə qoxdu cəfim sənə. Qardaşım mənim. Al mikrofon, al mikrofon, al mikrofon. Mikrofonu qırdı uşaqlar. İnci beləmədin qardaşım. Allah kömək olsun, baş keçsin. Sən fikir bir dənə də qoxdun, qoxmadın. Ya kamerada seç. Sadəcə yəni kimlə İlqar nəsə üstün qabağında çıxsa, nə baxsa. Hop, şimdi yəqin ki belə bir şeylər eləyəcək. Belə bir konseptli videolar yəqin çəkəcək. Yəni belə bir şeyi heç vaxt yəni təklifin qəbul edəcəksiz. Yəni axırda əzablı bir şeylər olacaq. Baş keçsin mənim. Çünki mənim ürəyim düşdü kimi sinirlə şeydir. Baş keçsin. Düşdü ürəyin? Yerdə yox. Öpürəm də sən, çox sağ ol. Allah köməyində olsun. Sən Allah üzrü sağ, yaxşı. Heç bir şey, öpürəm. Aa, kişi kimi bir dənə dönər ki, dadı necə idi? Super. Hələ bir kobra. Öpürəm sən, çox sağ ol qardaşım, maçı. Nicat yanımızdadır, o göydə zadda uçub zad edir. Nə idi o? Parkur bura. Parkur dostumuzdur.
Ona da bu cipsin göstereceği amerikanski cipsidir. Dadına baxırsan, qiymətləndirsən heç nə. Amma düzün deyəsən də bizim cipslərdən fərqi var yoxsa yox? Buyur. Necə temadır? Parıyor bomba. Mənə bax bura gəl. Nə deyə bilərsən izləyicilərə? Qorxdun? Ay qorxdum nə oldu? Elə bir şey oldu. Necə bura sənə? Doğrudan yaxşıdır. Necə tamı necədir bəs? Fərqi var Amerikan cipsinin Azərbaycan cipslərindən, Pringlesdən zaddan var. Çox sevir. Şey bomba kimi. Niyə qırdırsın? Gəzəyə görə yasamalda kimi tapırıq? Bir dənə qaqaş gəl, görürüm. Qoxmasam görürüm, nə edirik? Qaqaş, bir dəqiq olar. Sağlamış, üzrü telefondan danışırdın. Bir dənə videomuz var, elə bir ki, xaricdən bizə cipsi gəlibdir. Bu cipsin tamına baxıb qiymət verəsən ki, bu cipsin qiyməti necə, yəni ki, dadı necədir, qiymətləndirəsən. Problem olmaz. Çox sağ ol, təşəkkürlər. Buyur, buradan sən elə bir cipsin qiyməti. Prosto mənim əlimdə yox, öz əlimdə baxa bilərsən. Sadə bir şey, buyur. Qoxmadın qaqa, sən ol. Yaxşı sən bura. Səsin çıxmır. Sən al özürü sayılır. Necə, dadı necə? Çox tatlı oldu, beynirəm. Qiyməti necə? Neçə olar ki? Çox sağ ol, qaqa, Allah köməyində olsun. İncimədin sən ol. Çox sağ ol, təşəkkürlər. Kamerayı əl eləyə bilərsən. İzləyicilər mənə deyə bilərsən buradan. İlqarın kanalından bulamıyorum. Tanıyırsan mı? Aaa sən! Sən bilirdin nəsə zibili var bu videoda? Yoxsa yox? Sənin hansı yaxşı video çıxır. Çox sağ ol, Allah köməyində olsun, öpürəm sən. Maçıb. Videonu like eləyərsən, amma. Doğrudan da adam tapmaq çətindir, çünki elə-belə video deyil bu. Yəni ki, yenə də adam başı ağrıya bilər hər an. Rusu gedək, gəzək görək, kim tapa bilirik və kim var. Mən istəyirəm bu qaqaşıqda bir dənə yaxınlaşım, bu çox sifətli bir az şeydir. Görürsən, yaxınlaşım yoxsa yox. Qaqaş, salam mənə ki. Necəsiz? Bir dənə video seçir. Nə videosudur? Nə video? Problemli video deyil, qaqa. Saxlayır. Bir dənə saxla deyim. Deməli, bir dənə cipsidir. Cipsini elə bil ki, sən dadına baxıb deyəsən ki, bu cipsinin dadı necədir, başa düşdün. Yəni ki, problemli bir şey deyil. Yəni ki, bu Pringlesdə, bunun Azərbaycanda yoxdur hal-hazırda. Bir dənə onu deyəsən, sən başa keçsən. Olar yəni ki, video. Həpsi, gəl çək. Elə bil ki, Azərbaycanda olmayan cipsidir. Bəlkə yemirsən, bax gör. Amma Pringles 100% dadına baxmırsan. Bunu baxırsan dadına deyirsən də. Qardaş, neyinsin? Video da qardaş, zarafatdır da. Belə zarafat olar, qardaş. Necə yəni, burada videodur da. Kameranı saxla görürüm. Kameranı saxla, qardaş. Abi bize deyək də qardaş. Belə video çəkənlər. Ay bura. Burada nə var ki videoda da qardaşım? Zarafatdır, başa düşdün? Bu cipsidir. Mən olmasın başqası olsun. Nətə danışırsan? Ay indi üzrü saydan alacaq videoda. Sən gətirdin zarafata bax. Xaricilər çəkir. Biz nə olur? Biz Azərbaycanlıyıq bura. Olsun, niyə qardaş xaricilər çəkir? Xaricilər çəkir, biz də çəkməliyik. Ay nə olacaq bura? Nə olacaq ki? Yəni ki nə var ki burada? Yəni məncə çox böyüləcək bir şey deyil də. Bir-birimizə hörmət eləyək məncə çünki videoda. Üzrü say. 5 minutes later. Allah çox qorxdun qardaşım. Belə də. Sən Allah üzrü say yaxşı. Məylə gəl ki videonu sonlandıraq yoxsa. Çünki adam yoxdur. Üstə gəldə bir axılan problem oldu. Qaqaşdakı düzdür. Yaxşı oldu hər şey amma yenə də indi cəmaət eləmək düzgün deyil. Həm də adam yoxdur da. Nəyə? Gedək. Sonlandıraq yoxsa gedək. Gedək. Mən də sonlandıraq, adam yoxdur sənə. Dostlar, videonun sonunda gəl. İki dənə qaqaş var ki, onlardan soruşaq. Soruşaq yoxsa? Yəni, gözləyəm. Sıra azlaşalım. Qaqaş, bir dənə olar sizə. Salamış, necəsiz? Salamış. Salamış. İzvər də. Hə, necəsən, nə var? Şükür. Salamatsız, şükür. Nə qəşə sepim var? Bir dənə video var, onu çəkmək istəyirəm, amma icazəniz varsa. Ola? Hansınızı yoxlayayım? Sən istəyirsən yoxlayaq. Problem yoxdur. Səni yoxlayaq. Ya da səni yoxlayaq. Yoxam, onu yoxlayaq. Nə olar ki, yaxşıraq sənə, yaxşı. Deməli, bir dənə cipsi var Amerikadan gəlibdir, video çəkirdə, bir dənə kəsim aramıza. Dadmaqdır. Hə, cipsin dadına baxıb qiymətləndirəsiniz ki, bu cipsi necədir? Adi Pringlesdən fərqli cipsidir və bir dənə maşın keçsin, danışım. Mikrofon yox. Yoxsa yox, mikrofon problemi yox.
Adi cipsidən fərqi odur ki, yəni ki dadında fərq var. Bir də ki özünüz qiymətləndirəsiniz də. Yəni ki Lay's-dən, cipsimdən, Pringles-dən, Azərbaycanda olan bütün cipslərdən, həmçinin xaricdən gələn bütün cipslərdən fərqi nədir? Bunu deyə bilərsənsə, yəni sənə bir dənə full verəcək. Yəni fərqini başa salarsan ki, nədə fərq var. Ay, uy, bildət, ya, Allah, mən əsfər. Tüm takılmışdır. Qaqaş, sən mənə sifətmə deyə tutursan, mən öldürmək istəyirsən. Nə deyim, necə damı sən Allah? Damı yox, bu nə edəyim, buna video var. Qorxdun sən Allah? O, yox, qorxmadım, ya. Sən qorxdun? Sən zaman qorxmadın. Ay, rey, tutum, ola, basma. Çox qorxdun, yoxsa yox? Xasandır, adam ya ilan kimi bir şey çıxır, necə qorxmayaq? İlan kimi bir şey düşünür, başqa şey çıxır. Necə, tamı necədir, yaxşı bir cipsi? Baxmamışsın, necə biləyim. Yaxşı, nə deyə bilərsə mən izləyəcəyim? Abunə olun, like atın. Hələ, yasamalı qalsan sən? Hə. Hə, vaxt duraq. Abunə olsun, like atsınlar. Hə. Başqa nə deyə bilərsən? Başqa etsin, karantində, evdə qal. Fulu veririm. Buyur, bu sənə. Bu da sənə bura. Sağ ol. Öpürəm, çox sağ ol, inciməlisin. Çox sağ ol, öpürəm, təşəkkürlər. Video çəkildinizə görə. Videonun sonuna gəldi dostlar. Kanala abunə olub videonu like eləməyi əsla unutmayın. İ butonundan Hüseyn Quliyevin kanalına mütləq şəkildə abunə ola bilərsiniz. 90 min abunədə inşallah Survivor videomuz gələcək. Əsl Survivor, yəni ki bu bizim keçən aydan qurduğumuz bir layihədir. Sadəcə karantinə görə biz o videonu çəkə bilməmişdik, amma inşallah yaxın müddətdə 90 min abunədə sizə söz verirəm ki, Survivor videosu gələcək və 100 min abunədə inşallah yeni bir trekimiz gəlir. Sağ olun, salamat qalın dostum. Allah sənin mən cındırsan, sən öl.